Eyni prinsipi tətbiq eləmək olar. Eğer hər hansı bir ders üzrə, dersin seminar məşğələsi üzrə bölgə aparılıbsa, qayıdırıq seminar bölməsinə. Aha. Görsə sistem çıxartdı orada 3 tane qrup ki, hansı ki orada siz ders tapşırığında elə dərsləri yığmışsınız ki, onlar seminar yarım qrup üzrə bölgələmişsiniz. Bizim bu halda biz indi fizika maraqlı olduğu üçün baxırıq 543-ə. Aha. Sistem çıxardı ki, aha, xarici dildə işgüzar və akademik kommunikasiya bir dərs. Üzərinə vururuq. Eyni qayda görürsünüz. Uşaqların sayı və eyni plin və hissə bir hissə ki. Uyğun olaraq indi əlimizdə olan siyahıya görə hər bir uşağın qarşısındakı bir və ikiyə basmaqla onları uyğun birinci və ikinci hissəyə qeyddən keçirə bilərsiniz. Sos.